Ha, çox sağ olasınız. Önəmli bir sualdır. İranın anayasasına baxdığımızda siz də dediyiniz kimi bir cumhurbaşkanının ya prezidentin başına bir olay gəlsə, ölsə, onun birinci mauni ya vitse-prezidenti onun yerinə müvəqqəti olaraq 50 gün işlərini davam edəcək. Amma hadisəyə baxdığımızda da siz də dediyiniz kimi bunun birinci muavini 50 gün və onun yanında Məhəmməd Baqir Qalibov və Möhsin Ejeyi bu sorumluluğu, məsuliyyəti alıblar ki, 50 gün içərisində prezident seçkilərini qursunlar və yeni prezidenti seçsinlər. Və İranın hər zaman iki teyf, ya islahçı, ya usulgəri adlandırılan teyflər vardır və bunların öz içərilərində də çeşitli insanları mərifi edirlər. Xameneyi və onun yoldaşları bu məsələyə əl qoyacaqlar və insanlar da vardı və keçmişdə də bunu mətrəh etmişdilər. İndiki varianta baxdığımızda tüm İranın gedişatında və siyasətində bu yeni bir olaydı. Keçmiş aday olanlardan, elə Qalibovdan və ya Qalibovun son bu məsələdə sorumluluğu olduğu üçün bunu mətrəh etməyəcəklər, bəli keçmişdəki olan öz teyflərinə bağlanan birini gətirəcəklər və rəisini də demək olar ki, bu halətlə silinməsi və həsr olunması o biri yoldaşlarına yol açdı ki, gələn prezident adayı olub və hökmlərini sürərlər.